Hörmətli izləyicilər, mən Şərifov Elmar Vüqaroğlu, Azərbaycan Respublikasının vətəndaşı, Sosial Müdafiə Nazirliyinin işçisi olmuşam. Sosial Müdafiə Nazirliyinin əmək və əhali əleyhinə Milli Observatoriyada işləmişəm. Özüm döyüşlərdə fəal iştirak etmişəm. Füzulidən Şuşaya qədər döyüşlərdə iştirak etmişəm. Özüm də 6 il hərbiçi olmuşam. Sizdən xahiş edirəm ki, bu dövlət məmurlarının elədiklərinə nəzər edəsiniz, yəni işgəncələrə. Özüm sürücü olmuşam, Sosial Müdafiə Naziri Milli Observatoriyasının çox sürümlər olunub. Yəni, mən Milli Observatoriyanın işçisi olaraq oran şoförü idim. Sadəcə, işdən əlavə mən Hasil Abbasovun göstərişlərlə əsasən işdən əlavə onun qulluğunda durdum. Yəni, restoranlar, kafeylər, barlar, içkili gəzdirirdim. Özüm də gənc ailə olaraq yəni, alınmırdı. Çünki saat 2-də, 3-də narahat edirdi məni. Gəl, mən filan evsindən apar, filan kafeydən apar. Maşını filan yerə qoymuşam, filan parkoşka qoymuşam hasarı, ondan götür, apar maşını filan yerdə saxla. Yəni, aldığım maaşı sözümə çatmırdı, çünki onda taksiləri verirdim ancaq. Gecə, yəni gənc ailə olduğuma baxmayaraq, yəni gecə 2-də, 3-də mən nə işim var bayırda gəzim, eləyim. Yəni, məcbur qalaraq Sosial Müdafiə Nazirliyinə də müraciət elədim, nazirin qəbuluna da yazıldım. Nazirin qəbuluna məktub da göndərdim. Yəni, bunlara baxılmayaraq, məcburiyyət qarşısında qalaraq işgəncələr əleyhinə araşdırma mərkəzinin insan hüquqları təşkilatının idarəsinin heyətinə müraciət elədim. Çox sağ olun ki, müraciətmə də baxıldı. Yəni, Sosial Müdafiə Nazirliyindən çox, necə deyim, narazıyam. Çünki şofer olaraq məni işdən çıxartdılar, atdılar. Çünki səbəb də o idi ki, gecə 2-də, 3-də məni hər zaman yəni, işdən əlavə olan vaxtlarımda da altı bazar istirahat olan vaxtlarım idi. Yəni, narahat edirlər Hasır Abbasov ki, mənə filan yerdən gəl apar içkiliyən, filan yerdən maşını saxla, filan yerdən maşını götür gəl. Yəni, bu şeylərə dözməyərək, Ali Başqamandan Cənab İlham Əliyevə müraciət edirəm ki, məni işimə qaytarmaqda bərpa etsin.